herhalde sizinle benim aramda çok tefavüt var. Hiçbir tefavüt yoktu. Mehmanhanede sizin de pulunuzun kıymeti benim pulum kıymeti kadardı. Ancak mehmanhane sahibesi size yok, mene mehribanlık gösterir. Demeli bu mehribanlığa siz yok, ben layıkım. Ahı ne için? Bildiğin görek. Ben Markiz Farlipopuli'yam. Ben de Graf Albifiorito'yam. Graf'a bir bak. Siz graflığı pulla satın almışsınız. Ben graflığı siz markizliğinizi sattığınız zaman almışım. Yakşı, bestirin. Ben, benim. Meyle danışan da biraz hürmetle danış. Size hürmet etmekten kim boyun kaçırır? Özünüz öyle hürmetsiz danışırsınız ki. Ben bu mehmanhanada ona göre yaşayırım ki mehmanhana sahibesini severim. Bunu hamı bilir. Siz de bilin, yadınızda da yakşı saklayın. Acab işti. Yoksa mene Mirandalina sevmeye gadağan etme istiyorsunuz. Siz ne fikirleşirsiniz ha? Ne için ben Florensiye'ye gelmişim? Ne için ben məhz bu mehmanhanada yaşayırım ha? Çok güzel. Yaşayın bu mehmanhanada. Ancak Mirandalina ya himaye lazımdır, himaye. Mirandalina himaye yok, pul lazımdır, pul. Pul? Pul dolar. Ben günde bir sakın harcıyorum. Ve her gün bir şey bağışlayıram. Ben elediklerim bari de car çekmirem. Ya car çekmeseniz de hamı bilir. Bilirler. Ha, hizmetçiler danışır. Bilirler. Siz günde 3 pound da harcamırsınız. Hizmetçilerden danıştınız, yadıma düştü. Onların arasında Fabrizio adlı birisi var. Ondan benim hiç hoşum gelmiyor. Diyesen Mirandalina'nın onda gözü var. Ne olur? Belki Mirandalina ona öyle gitmeyi istiyor. Pis iş görmür ki. 6 ayda atası ölüptü. Genç, kimsesiz bir kız için mehmanhananı dolandırma asan iş değil. Eğer o öyle gitmiş olsa ben ona 100 kudu pul vermeye vaat ederim. Eğer öyle gitmeye karar verse ben ona hamile edeceğim. Özü de ne edeceğim ki? Ona ne edeceğimi ben özüm yakşı bilirim. Sinyar Markiz, gelin biz dost olduğumuzu ona subut edeceğiz. Aramız, aramız. Ona 300 kuru pul verir ya. Ben ne edirimse gizlince edirim. Özü de loğalanmıram. Menem. Ay! Kim var orada? Kim var? La bağlını itirip kapıya gülle atır ama şahlık iddiasına düşüp. Kim var orada? Ne buyursun sinyor? Sinyor? Bu edebi sana kim öğretti? Özür istiyorum sinyor. Sahibeciğimizin keyfi necedir Fabrizio? Bet değil canım. Yuhudan uyanıp. Uyanıp canım. Uzun kulak. Uzun kulak. Ne için uzun kulak? O cenab ne diyen sözdü? O cenab hürmet elametidi. Ben bu ağaya dediğim kimi size de cenab değilim. Oyla benim aramda fark var. Eşidirsiniz mi? Ben o düz deyip sizin aranızda fark var. Harcladığınız pullardan görülür. Sahibenize deyin ki bura gelsin. Ben onunla danışmak istiyorum. Başla. Allah Hazret. İngiliz mi dedin? Yakşı. Hiç aydı ki bunu bilirsen. Ama gazeten demirsen. Edepsiz. Edepsiz. Ya sahipsiz. Allah Hazret. Senyor Markiz'le benim aramda ne fark olduğunu bilmeni istiyorsunuz mi? Bununla ne demek istiyorsunuz? Ne demek istiyorum? Gel bana. Buyurun canım. Al. Bir sekundi. Git birini de. Markiz'den istenme. Allah Hazret. Ben pullarımı giç sepelemirem. Retto. Aynı zaten olsun canım. Allah Hazret. Retto. Ahmaklığa bak. Eğer istiyorsan ki seni hürmet etsinler, evden çıkanda özünle mensep rütbe yok.
pul götür, pul. Siz hediyelerle mene üstün gelme istiyorsunuz. Bir şey çıkmaz. Benim adamın vezni sizin bütün pullarınızdan artır. Ben vezni olan şeyleri kıymetlendirmirim. Ben o şeyi kıymetlendiririm ki onu harcılamak mümkündür. Ne olur, harcdığındayımız varsa savurun havaya. Mirandolina sizin yüzünüze bakmak ister. Yoksa ne bilirsiniz ki asli necabetinize göre o sizi böyle sayar sağlar. Pul lazımdır, pul. Pul nedir? Himaye lazımdır, himaye. Görüşende könlünü hoş elemeyi bacarmak lazımdır. Bunun için her görüşte yüz dublonla keçmeyi bacarmak lazımdır. Hürmet kazanmak lazımdır. Pulun bol olsa hamı sana hürmet eliyer. Size gözünüzle bilmirsiniz ki ne danışırsınız? Ben? Beni. Ben laf yakşı bilirim. Sesini de bağıra. Aranızda söz olup nedir? Nazik bir mesele üstünde küçücük bir mübahasemiz düşür. Çok nazik. Graf Yusuf'u telebe istiyor ki esilzade olmanın ehemmiyeti yoktur. Yok ben ehemmiyetini damırım. Lakin onu demeyi istiyorum ki keyfin istediğini eleme için pul lazım. Elbette siz Markiz, pul lazım. Yaxşı, yaxşı. Gəlin söhbəti dəyişək. Yox axı mübahisəniz nədən başladı? Bilmək olar? Çox gülməli bir şeydi. Ha, qraf elə hər iş gülməli. Sinyor Markiz bizim mehmanxana sahibəsini sevir. Onu mən də sevirəm, istəyir, artıq sevirəm. Markiz quru himaye gösterir. Ben ise pul karıştırıyorum. O adına güvenir ben varıma. Gülmelidir ya yok ha. Siz nece bilirsiniz ha? Eğer siz bilseydiniz ki ona himaye göstermeyle ben boynuma nece ağır bir yük götürürüm. Bakın da gülmezdiniz ha. Görsünüz de o himaye göster. Ben ise pul karıştırıyorum. Nübahsanız için hiçbir manası yoktu. Boş şey üstünde değişirsiniz. Arvat üstü özünden çıkmak. Arvat üstə söyüşmək, arvat üstə eşitmək belə iyrəncdir. Arvat, mən heç arvat üstə bir adamla mübahisə eləyərəm, heç bir vaxt. Mən sevməmişəm, sevmək nədir, heç vecimə də almamışam. Əksinə düşünmüşəm ki, arvat kişi üçün çör-çöpdən başqa bir şey deyil. Yaramaz bir çör-çöp. Xeyr, Mirandolina siz deyən qadınlardan deyil. Onun nadir məziyyətləri var. Sinyor Markiz bu sözü deməkdən şübhəsiz haqlıdır. Bizim bu sahibə həqiqətən Mən ki onu sevirəm, mən onda neysə cazibədar bir şey var. Valla gülməlidir Markiz. Onda cazibədar nə var ki ayrı arvada da olmasın. O öz mehribanlığı ilə adamın canını alır. Onun dili şirin, yaraşıqlı. Zövkli giyinir. Bunların bir qara qəpiyi də əhəmiyyəti yoxdur. 3 gündür mən bu meymanxanadayam. Mən onda elə bir şey görməmişəm. Arvatdır, bəs salam. Yox, o adı arvatlardan deyil. Onu başqalarla müqayisə eləmək olmaz. Mən ən nəcib qadınların məclisində olmuşam. Deyə bilərəm ki, onların heç birində nə gözəlliyi, nə məlahat Mirandolinada olan qədər bərq etməmişdir. Bilirsiniz, mən qadın tərəfində şorluq çəkməmişəm. Çox qadınları yola yedirmişim. Pulla. Nə? Pulla deyirəm, pulla. Ancaq Mirandolin barmağımın ucunu da toxundura bilməmişim. Bilirsiniz, onun yolunda nə qədər pul tökmüşəm. Onun bütün rəftarı riyakarlıqdır. Mahir bir riyakarlıq. Siz körsüz, ay bədbəxtlər. Siz ona inanırsınız, hə? Bəli. Ancaq məni tovlaya bilməz. Arvat. Nə qədər dünyada arvat var, hamısı cəhənnəm olsun. Oho, yani siz... Ömrünüzdə sevməmisiniz. Kim, mən? Allah eləməsin. Mənə arvat lazım deyil. Düzdür, mənim başıma çox fırlandılar, çox əlləşdilər, ancaq heç bir şey çıxmadı. Dedim, yavaş yiyin, boğazınızda qalar. Axı, siz öz nəslinizin yeganə nümayəndəsisiniz. Məgər nəslinizin artması barədə düşünmürsünüz? Çox düşünürəm. Ancaq yadıma salanda ki, evladım olmaq üçün gərək yanımda bir arvat da saxlayam. Həmin dəqiqə iştahım qaçır. Bəs, evladınız olmasa, var dövlətiniz kimə qalır? Heç kimə qıraq.
Ben neyim var hamsını öz dostlarımla harcayacağım. Ah, aferin, aferin senyor kavaler. Biz harcayacağız, harcayacağız. Yani kadınlara bir şey bağışlamak isteriz. Bir kara kapı da graf. Şi de arabada pul harca. Bizim sahibi. Ne kadar güzeldir değil mi? Gözele bir bak, zennimce yakşı bir of tulası dört beli arvada değer. Siz onun kıymetini bilmezsiniz. Onun kıymetini ben bilirim. Markiz buyurun sizin olsun. Gözellik ilahesinden güzel olsa da elinizden alan değilim. Salam sinyorlar. Sizlerden beni çağıran kimdir? Ben. Ama bura çağırmamışam. Bez haram. Ela Hazret. Öz otağıma çağırmışam. Öz otağınıza. Eğer size bir şey lazımdırsa hizmetçini yanınıza göndererim. Aziz Mirandalina, ben sizi öz otağıma çağırmayalım, size ziyaret vermeyi istemiyorum. Aziz Mirandalina, bir bura bakın. Güzel sırgılarır. Tanıyabilirsiniz mi? Brilliant! Necə ki, brilliantdan başım çıxır. Bunlar sizindir. Sizin. Senyor Graf, siz bunlar mənə nə üçün bağışlamazsınız? Amma nə hədiyədir? Öz sırğaları ondan yaxşıdır. İndi bu sırğalar dərdədir. Fahiş edirəm bunu mənim tərəfimdən. Məhəbbət nişanəsi olaraq qəbul edin. Axmağım bir axmaq. Heç bilmirəm ki, nə deyim. Qəbul etməsəniz, məni incitmiş olarsınız. Yox. Mən istəmirəm ki, mənim kirayənişinlərim mənə incisinlər. Yaxşı. Sizi incitməmək üçün bunları götürürəm. Murdarın biri murdar. Güzeldir. Ama Senyor Graf, yaman da layaqatlı hareket ediniz. Cemaat karşısında, mehmanxanada, kadına hediye vermek. Bunlar hamısı özünü göstermeydir, göze soğumaqdır. Mirandalina. Mən sizinlə təklikdə danışmaq istəyirəm. Qorxmayın, mən nəcib adamam. Əgər daha sizə lazım deyirəmsə, gedim. Gedim. Ey, sahibə! Otağımdakı camaşır xoşuma gəlmir. Əgər sizdə yaxşısı yoxdursa, gedib kənardan taparam. Ondan yaxşısı da var, sinyor. Gətirərəm. Amma mənə belə gəlir ki, bunu biraz... Nəzakətlə istəmək olardı. Mən pul xərcləyirəm. Nəzakət göstərməyə borcu deyiləm. Siz onu bağışlayın. Özür dilərim. O qadınların qatı düşmənidir. Onun bağışlamağına heç bir ehtiyacım yoxdur. Zavallı qadınlar. Onlar sizə neyinlər ki, sinyor kavaler? Nə üçün bizə qarşı bu qədər zalimsiniz? Yaxşı, əzilib büzülməyin. Mənimlə açıq-saçıq danışmayın. Otağımdakı camaşırı dəyişin, vəssalam. Dalınca adam göndərərəm. Dostlar, salamat qalın. Köbudun biri köbud. Ha, yaman köbuddur. Mən hələ bu qədər köbud adam görməmişim. Sizin məziyyətlərinizi hamı qiymətləndirməyə bacarmaz, əziz Mirandalina. Qovununu geçsin, əziz Mirandalina. Düzdür. Əgər o rədd olub getməsə, mənə deyin, mən bir cədəqən içində onu burdan rədd eləyərəm. Bir cədəqən içində, heç olmasa bir dəfə də mənim hamiliyimdən istifadə edin. Əziz Mirandalina, qovununu geçsin. Bir qəpiyiniz də ziyanınız olmaz. Elə bir dəfəli markizi də qovun. Mən onu da otağın pulunu verərəm. Qovunun getsin. Sağ olun, sinyorlar. Nə etdiyimi özüm çox yaxşı bilirəm. Buna mənim öz ağlım çatar. Zərər barədə də dərd çəkməyin. Mənim otaqlarım heç bir zaman boş qalmır. Sizi soruşan var, cənab. Məni. Xeyr, sizi. Kimdir, bilmədin?
Yesen zərgərdir. Zərgər. Aha. Mirandolina, mənə elə gəlir ki, sənin burada dayanmağın zərgər yaxşı deyil. O mənə nəsə göstərmək istəyirdi. Əziz Mirandolina, mən istəyirəm ki, sizin bəzəyiniz teşi bu sırğalardan ibarət olmasın. Ay, yox, senyor graf. Siz bunun artığına layıqsınız. Teşekkür ederim. Mənim sapığımı balta kəsməz. Gedim görüm nə gətirib. Bir də Mirandolina. Senyor Markiz. Sağ ol. Öz pullarıyla bu grafı lənətə gəlsin, cəhənnəm olub getmir ki. Senyor graf yaman əlləşmiş. Lap özündən çıxır. Elədir. Hesablasan cəmi 4 soldini dövləti var. Amma ədasından, lovğalığından onu da göyə sormağa hazırdır. Mən bunların hamısını yaxşı tanıyıram. Kimin necə dolandığını da yaxşı bilirəm. Kimin necə dolandığını mən də bilirəm. Bunlar elə güman edirlər ki, sizin kimi bir qadını hədiyyələrlə yola getirmək mümkündür. Hədiyyələrdən mənə nə isti olur, nə dedi soyu? Mən də sizə hədiyyə verərdim, amma xətrinizə də yar. İnanmıyorum. Yakın bilirim. Kaldı ki. Emredeyim. Ben de size bütün bacarığımı göstereyim. Bunun için neyi bacardığınızı bilmeliyim hala. Ben her şeyi bacarırım. Sınayabilirsiniz. Mesela neyinizi sınayayım? Lənət şeytan, sizə baxanda adam özünü saxlaya bilmir. Siz həddindən artıq lütfkarsız əla həzrətliyimə. Bəzən mən öz əla həzrətliyimə lənətlər yağdırmağa hazıram. Niç? Bax, mən bəzən o zırrama qrafın yerində olmaq istəyirəm. Yəqin onun kimi pullu olmaq istəyirsiniz. Yox, pul nədir ki? Pul boş şeydir. Əgər mən də onun kimi qraftan, zaddan olsaydım, qraftan, zaddan olsaydım. Nə bilim, neyinərdim, nə bilim, sizə evlənərdim. Baha! Əlahəzrət, sinyor markiz, gör nə dərəcədə alışıb yanır ki, mənimlə evlənmək fikrinə düşüb. Mirandolina! Amma o, həqiqətən mənə evlənmək istəsəydi, bir balaca çətinlik çıxardı. Mən ona ərə getmək istəməzdim. Mehmanxanada nə qədər adam yaşayırsa yaşasın, mənə aşıq olur. Hamı da mənimlə evlənmək fikrinə düşür. Amma bu yonulmamış ayı, sinyor kavaler, mənimlə bu cür kobud rəftar eləməyə cürət eləyir. O birinci adamdır ki, mənim xoş rəftarımı qiymətləndirmir. Yox, mən demirəm ki, gərək hamı mənə aşıq olsun, hamı məni sevsin. Amma bu cür kobud rəftara da, təhqirə də yol vermərəm. Qadınlardan zəhləsi gelir. Bədbəxt axmaq, görünür əsil qadına rast gəlməyib. Kim bilir? Bəlkə də rast gələr. Bəlkə rast gəlir? Bax, bu cürəsinin burnunu ovmaq mənə ləzzət eləyərdi. Ardınca qaçanlardan tez bir zamanda zəhləm yedir. Əsil nəcəb etməyə lazım deyil. Var dövləti, qiymətləndirirəm də, qiymətləndirmirəm də. Mənə zövq verən yalnız odur ki, mənə diqqət yetirsinlər, mənə hörmət etsinlər, mənə məftun olsunlar, bu da mənim çox xoşuma gəlir. Bu təkcə mənim yox, bütün qadınların xoşuna gəlir. Ərə getmək haqqında düşünmürəm, mənə heç kəs lazım deyil. Mən namusla yaşayıram və öz azadlığımdan zövq alıram. Məni görəndə özlərindən gedən bu müğəvvaları ələ salıb oynadacağım. Bizə
ana təbiyyətin, dünyada yarattığı gözəl məxluğa nifrət bəsləyən daş ürəkli lovğalarısa məğlub etmək, məhv etmək üçün bütün məharətimi işlədəcək. Xanım, ay xanım. Nə var? Orta otaqdakı qışqırır ki, dəyişik getirin. Özü də yaxşısını istəyir. Bilirəm, bilirəm. Mənə nə deyib? Apararam. Gəlin, tapın, aparım. Gedir bilərsiniz, özüm apararam. Dəyişiyi ona özünüz aparmaq istəyirsiniz. Bəli. Ah, deyəsən ona xidmət göstərmək istəyirsiniz. Mən hamıya xidmət göstərmək istəyirəm. Sizə dəxli olmayan işə qarışmayın. Hər şey aydındır. Bizim işimizdən bir şey çıxmayacaq. Bu ancaq mənim başımı toplayır. Axmağın bir axmaq. Bunun iddiasını bir bax. Axı bizim qaydamıza görə gərək müsafirlərə mən xidmət göstərəm. Bəzən siz onlarla nəzakətsiz rəftar edirsiniz. Siz həddindən çox litikçarlıq göstərirsiniz. Nə etdiyimi özüm çox yaxşı bilirəm. Mənə nəsihət lazım deyil. Yaxşı, çox gözəl. Hər şey aydındır. Elə isə özünüzə ayrı xidmətçi tapın. Niçin? Sinyor Fabrizio. Mən sizi təngə gətirmişəm. Ya, atanızın ölüm qabağı bizə nə dediyi yadınızdadır. Ərə getmək istəyəndə yadıma salaram. Axı mən o qədər də gönü qalın deyiləm. Sizin bu hərəkətlərinizə davam gətirə bilmirəm. Hansı hərəkətlərimə görə? Bura bax. Sənə təəccüb eləyirəm. Sən nə fikirdəsən, mənə nə hesab edirsən? Yelbeyin, nasata, ya axmaq? Bura gəlib gedən kirayənişinlər kimdir? Onlar mənim nəyimə lazımdır? Onlarla biraz nəzakətlə rəftar eləyirəmsə, ancaq işimin xətrinə eləyirəm. Mehmanxanamın adı yaxşı çıxsın. Hədiyələrə mənim ehtiyacım yoxdur. Eşq sevdası üçün mənə bir nəfər də kifayətdir. O bir nəfər də varındır. Mən hər kəsin qədrini yaxşı bilirəm. Hamını da tanıyırım. Amma neyim ki? Mənim heç kim tanımır. Miran Dalina. Vəssalam. Fabrizio. Əgər istəyirsinizsə, mənim dediklərimi başa düşün. Onu başa düşmək zirək adamın işidir. Gah görürsən ki, mən ona lazımam, gah deyəcəyə bir lazım deyiləm. Heç bilmirəm neyim, görə yaxır necə olar. Əslində qalsa, o mənim xoşuma gəlir, mən onu sevirəm. Bütün həyatımı ona qurban verməyə, bütün ömrümü onunla bir yerdə olmağa razıyam. Görə yaxır necə olar. Bir də ki, bu misafirlərin hamısı gəldi gedərdi. Amma o axırda yenə mənə qismət olacaq. Söhbət eləməyə gəlmişəm. Etiraz eləmirsiniz ki... Siz bununla məni şərəfləndirirsiniz, Markiz. Siz və mən ürək söhbəti edə bilərik. Amma o zırrama qıraq bizim məclisimizə yaraşan adam deyil. Mənə əff edin, sinyor Markiz. Əgər istəyirsiniz, sizə hörmət eləsinlər. Siz geri özünüz də başqalarına hörmət göstərirsiniz. Axı, siz ki bilirsiniz, mənim xasiyyətimə bələdsiniz. Mən hamıya hörmət, nəzakət göstərirəm. Nəzakət, hörmət göstərirəm. Amma onu görəndə elə bil düşmənimi görürəm. Çünki eşqdə rəqibinizdir. Buna görə də nifrət edirsiniz. Vallahi ayıbdır, Markiz. Axı siz zadəgansız. Siz hara? Mehmanxana sahibəsi hara? Ağıllı adam arvad dalıca düşməsə. Əziz kavalero, məni tilsimə sarı. Boş sözlü. Nə tilsim bazlıqdır? Bunlar hamısı damanınızın boşluğundandır. Arvadlar bəs məni nə üçün tilsimə salmırlar? Siz də mənim kimalardan uzaq olun. Heç bir tilsimə düşməzsiniz. Neysə, mən özüm də gəh belə düşünürəm, bax gəh elə düşünürəm. İndi mən özgə şeyin fikrini çəkirəm. Kətdəki darğın,
Mənim işimi yaman körlü. Yəqin dələ düzluq eləyib. Məni yaman darda qoyub. Çox pis iş görüb. Get bir fincan da gətir. Bu axırıncı fincan da var. Tez ol, get, tap gətir. Markiz. Əgər bundan iyrənmirsinizsə... Ha, onu deyirdim axı. Darğamın kəravətindən yaman darda qaldı. Mən sizə şaqalatsız qaldım. Mənə 20 səxin göndərməyi vəd eləmişdi. Bu saat ikinci qanmazlıq eləyəcək. Ancaq göndərməyib. Nə olar? Göndərər. Yox, məsələ burasındadır ki... Götürün. Mən də burada vəd vermişəm. İndi bilmirəm ki, neyiniyim. Darıxmayın, Markiz. Bir həftə tez, bir həftə geç, nə fərqi var ki? Axı, siz zadəcansınız. Vəd verməyin nə olduğunu bilirsiniz. Mən vəd vermişəm. Mənim əgər yeganə bir yaxşı cəhətim varsa, o da mənim səmimiyyətimdir. Hər halda sizə məhəbbət bəsləyənlərin qarşısında riyakarlıq eləməyi də bacarırsınız. Riyakarlıq? Allah eləməsin. Siz cuya məndən ötəri döl divanı olan o iki sinyordan soruşun onlara. Azca da olsun meyil göstərmişəm. O cür arvat da onca qaçan kişilərdən mənim zəhləm gedir. Məni görürsünüzmü? Uşaq deyiləm. Yaşa dolmuşam. O qədər gözəl olmasam da, məni çox yaxşı adamlar istəyir. Buna baxmayaraq ərə getməmişim. Çünki öz azadlığımı hər şeydən üstün tuturam. Bəs necə? Azadlıq böyük xəzinədir. Amma öz azadlığını axmaqcasına itirən adamlar çoxdur. Bəli, ancaq mən onlardan deyiləm. Hələ ağlımı itirməmişəm. Siz evlisizmi, Əlahəzrət? Mən Allah eləməsin. Mənə arvad lazım deyil. Çox yaxşı. Qoyarı belə də olsun. Qadınlar... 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 Yox. Nə oldu? Dalı demirəm. Qadınlar haqqında pis danışmaq mənim üçün yaxşı deyil. Nə üçün? Danışın. Birinci dəfədir ki, qadından ağıllı söz eşidirəm. Mən, sinyor, bu mehmanxanada çox şeylər görürəm. Çox şey işitirəm. Amma... Onu da deyim ki... Qadınlardan uzaq qaçanlara da... Mənim yazığım gəlir. Qaribə qadındır. İcazənizlə. Tələsirsiz? Başınızı ağırtmaq istəmirəm. Yox, canım. Sizlə danışmaq mənim üçün xoşdur. Siz mənə əyləndirirsiniz. Bax, görürsünüz. Başqaları ilə də belə olur. Onlarla bir neçə dəqiqə vaxt keçirirəm. Axı, mən özüm də şənlik sevənəm. Cürbəcür axmaq sözlər danışıram. Olarsa o saat min fikirə düşürlər. Başlayırlar dalımca sürünməyə. Çünki sizin xoş rəftarınız var. Siz çox mərhəmətlisiniz, Əlahəzrət. Deməli, deyirsiniz ki, onlar sizə aşıq olurlar. Bəli, birdən-birə aşıq olurlar. Bax, bunu mən heç bir zaman başa düşə bilməmişəm. Çünki ağıllı adamsız. Sizdə əsil kişi mətanəti var. Bəli, çox zəyif, çox zavallı adamdılar. Sinyor. Siz əsil kişi kimi mühakimə edirsiniz. Əlinizi mənə verin. Əlimi nə edirsiniz? Rica edirəm. Layiq görün. Bir baxın, əllərim tərtəmizdir. Yaxşı. Bu da mənim əlim. Ömrümdə... İlk dəfədir ki, əsil kişi əli sıxmaq şərəfinə nail oluram. Yaxşı, sahibə, bəsdir, bəsdir. Siz fikir verin. İndi mən o adını kişi qoyanlardan birinin əlinə əlimə alsaydım, o saat dərdindən dəli divan olduğumu düşünərdi. Özünü itirərdi. Bütün dünyanın qızıllarını mənə versələr, mən yenə də onlara özümlə sərbəst davranmağa imkan vermərəm. Amma sizə bir şey lazım olsa, rica eləyirəm. Mənə əmr edin.
Cesaret ettiğim için özür istedim Əla Həzrət. Mən sizə heç kəsə göstərmədiyim hörmət və diqqəti göstərəcəyəm. Axı nə üçün? Çünki əminəm ki siz mənim sizə olan neylimə pis məna verməzsiniz. Gülünç tələblərlə, artıq hərəkətlərlə mənə əzab verməzsiniz. Hissiyyata qapılmazsınız. Şeytana bu qadında nəsə fövqəladə bir şey var. Acaq özüm də başa düşmürəm nə var. Deyəsən bu vəhşi yavaş-yavaş əl meymun olmağa başlayır. Əgər sizin bir işiniz varsa məndən ötürü burada məhətəl olmayın. Elədir, elədir. Gedin bir baş çəkin, görün nə var, nə yox. Əgər sizə bir şey lazım olsa, xidmətçini yanınıza göndərərəm. Çox gözəl. Əgər sizə bir şey lazım olsa, gəlişinizlə məni xoşxal edirsiniz. Mən heç vaxt kirayənişinlərin otaqlarına gəlmirəm. Amma sizin yanınıza ara bir gələrəm. Mənim yanıma? Bəs nə üçün ancaq mənim yanıma? Çünki Çünki Əla Həzrət, siz mənim çox, lap çox xoşuma gəlirsiniz. Mən sizin xoşunuza gəlirəm. Ona görə xoşuma gəlirsiniz ki, qadın görəndə başqaları kimi ağzınızın suyu axmış. Siz heç vaxt aşıq olmursunuz. Və ömrünüz boyu da aşıq olmayacaqsınız. Əgər sabaha kimi xırtdəyə qədər aşıq olmasa, başımdan keçirəm. Xeyr, bu baş tutmaz. Məni yoldan çıxartmaq çətindir. Ax, arvadlar, arvadlar, başınız batsın. Ana yencə, məni tora sala bilsə yenə də bu salır. Onun danışığındakı, onun rəftarındakı səmimiyyət, doğruluq, özgə aləmdir. Nə olsun, yəni bundan ötürü ona vurulum? Yox, dostum, yox, özünü ələ al. Yenə bir balaca əylənmək üçün bunu seçmək olardı. Necə? Yəni, biraz əylənmək üçün öz ağlımı itirəyim. Xeyr. Yox. Yalnız axmaqlar arvad dalıca düşərlər. Axmaqlar! Yaylığı qrafa göstərin görək, göstər. Sinyor qraf. Bir baxın görün, sinyor markiz, mənə nə gözəl hədiyə bağışlayın. Aferin sinyor markiz, çox gözəldir. Yox, boş şeydir, boş şeydir. Mirandolina, o yaylığı cibinizə qoysaz əzilə bilər. Nə rahat olmayan, mən bunu pambığın içində saxlayacağım. Nəsiz Mirandolina? Hamısı brilliantdır. Gözəldir. Bu mənim bağışladığım sırğalara yaraşan bir şeydir. Düzdür, yaraşır. Ancaq bunlar onlardan gözəldir. Öz brilliantları və pulları ilə bu qrafı lənətə gəlsin, cəhənnəm olub gedmir ki. Deməli, dəst olmaq üçün bunları mən sizə bağışlayım. Yox, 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 götürmərəm. Yox, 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 yox. Qrafı sizin tərəfinizdə nəzakətsizlik nə olacaq? Yox, mən heç vaxt nəzakətsizlik eləmirəm. Yaxşı,
Sizin xətirinizi sındırmamaq üçün bunları götürürəm. Sinyor Markiz, necədir? Xoşunuza gəlir mi, ha? Məncə, yaylıq ondan yaxşı hədiyədir. Gözəl hədiyədir. Bu hədiyə ilə o hədiyənin arasında zəmin asman təfavüt var. Qraf, siz mənə buna görə cavab verəcəksiniz. Yoxsa xoşunuza gəlmir, ha? Mənimlə belə rəftar eləmək olmaz. Mənəm. Mən Markiz Farlip. Popoliyam, Mirandolina, yaylığı yaxşı-yaxşı saxlayın. Brilliant nə qədər istəsəz tapmaq olar. Amma bu cür yaylığı nə qədər pul versən də tapmaq mümkün deyil. Mənim bağışladığım yaylığı Mirandolina, yaxşı-yaxşı saxlayın. Mən Markiz Farlipopoliyam. Farlipopoliyam. Baxarıq Mirandolina. Nə axmaqlıq. Əziz Mirandolina, bu təzə xanımlara, aktrisalara hörmət göstərsən, inciməsiz ki... Yox, sinyor qraf, yox. Mən istəyirəm, mehmanxananız çoxlu ticarət eləsin, gəliriniz çoxalsın. Mənim bütün varlığım sizindir. Ürəyim sizindir. Ax, var dövlətim sizindir. Hər ikisindən istifadə eləyə bilərsiniz. Siz şəxli fikirsiniz. Mirandolina. Yox. Mənə nə qrafın pulu hədiyyəsi, nə də markizin himayəsi gərəkdir. Mənim beynimə bu kavaleri özümə bənd eləmək fikri düşüb. Onu ram etmək zövqünü mən heç bir hədiyyəyə deyişmərəm. Qraf və markizin başı hələlik bu iki xanıma qarışdığı üçün məndən əl çəkəcəklər. Kavaleri yumuşaldı, muma döndərmək üçün yaxşı fürsət. İşe başlamak lazımdır. Yemek istese sup stolun üstünde. Özünüz. Ay. Ben onunla danışmak istemem. Özün yaman çekir. Hiç de yok. Doğrudur kadınlar sen mi? Ama kilerim layım. Kadınları sevmiyor. Akımalığa bir bak. Aha. Arzu edilsinizse, yemek təqdim edilmişdi. Deyəsən, bugün narı həmişəkindən tez veriblər, ha? Bizim otağa hamıdan tez veriblər. Sinyor Qraf Alba Fiyari də bağırırdı ki, birinci ona versinlər. Amma sahibə əmirlədi ki, hamıdan əvvəl siz Əla Həzrətə təqdim eləsinlər. Diqqət yetirdiyi üçün ona çox minnətdarım. O gözəl qadındır Əla Həzrət. Mən çox yerdə olmuşam, cürbəcür adamlar görmüşəm. Bundan yaxşı, mehmanxana sahibəsi görməmişəm. O sənin xoşuna gəlir, ha? Ağamın acığını durmaqdan qorxmasaydı, Mirandolinanın yanında lakeylik eləməyə gedərdi. Axmaq, sən ona çox lazımsan. Onun
Her bir əmrinə mən qol kimi itaat edərdim ağa. Nə? Hə? Lənətə gələsən. Hamını tilsimə salıb. Əgər məni də tilsimə salsa çox gülünc olacaq. Hələ baxarıq. Sabah Livorno'ya gedirəm. Qoy büyün nə hünəri, nə hiləsi varsa işlətsin. Ancaq qoy onu da bilsin ki, qadınlara qarşı məndəki ikrah hissini məhv eləmək bir o qədər də asan deyil. Sahibə mənə tapşırdı ki, deyim. Əgər cücə istəmirsinizsə, göyərçin göndərsin. Mənim üçün fərqi yoxdur, bəs bu nədir? Sahibə mənə dönə-dönə tapşırdı ki, əgər bu qoruma sizin xoşunuza gəlsə, yadımda saxlayıb ona deyim. Bu qovurmanı o, şəxsən öz əlləri ilə işəm. Qonaq pərəz qadındır. Rəcətli qovurmanı, ona de ki, bu mənim xoşuma gəldi. Təşəkkür eləyirəm. Baş üstə, Əla Həzrət. Baş üstə yox. Get bu saat dediklərimi ona getir. Bu saat? Tez ol. Qəribə məsələdir. Qadına iltifa, ehtiram getirməyi əmr edir. Ləzzətli qormada. Belə dadlı yemək heç yeməmişəm. Əlbəttə, əgər Mirandalina belə dadlı yemək hazırlasa, şübhəsiz ki, heç vaxt müştərisi əksik olmayacaq. Gözəl yemək, gözəl dəyişək. Elə onu da danmaq olmaz ki, özü də yaxşı qadındır. Hər şeydən əvvəl mən ondakı ürək açıqlığı, səmimiyyəti qiymətləndirirəm. Mənim nə üçün qadınlardan zəhləm gedir? Çünki onlar yalançıdır. Yaltaq məxluqdur, riyakardır. Ancaq Mirandalinadakı bu doğruluq, bu səmimiyyət... Sahibə özünün bu cür kiçik istedadına, sizin xoş münasibət bəsləmənizə görə təşəkkür edir. Afərin, cənabı qasid, afərin. O, bu sağ. Öz gözəl əlləri ilə ayrı bir yemək hazır bir. Ancaq, nə cür yeməkdir bilmirəm. Mənim üçün hazırlayıb. Bəli, sinyor. Su ver. Bu sağ. Hər halda ona qarşı əlavçı olmaq lazımdır. Pulunu iki qat verəcəyim, hörmət eləyəcəyim. Ancaq sabah mütləq çıxıb gedəcəyim. Qrafa necə? Nar verdilərmi? Bəli, sinyor. Elə indicə. Bugün onun qonaqları var. İki xanımla nahar eləyir. İki xanımla? Bəli. Onlar kimdir? Kim olduqlarını bilmirəm. Onlar mehmanxanaya bu yaxında düşüblər. Nə düşük adamdır bu qraf? Qadın görən kimi öz yanına çəkir. Onlar da razı olur. Allah bilir kimdilər. Bu cür hərəkətlərlə axır başı qraf öz başını kələyə salacaq. Markizə necə? Nar verdilər mi? Markiz gedib qayıtmıyor. Yaxşı. Get gör daha nə var. Götür gəl. Usa. Tez ol. İki xanımla nar edir. Gözəl məclis. Yaxşı ki, məndən uzaqdadırlar. Yoxsa əzirib üzüldükcə iştahımı küstürərdilər. Olar mı? Nə donub qalmışsan, boşqabı əlindən al. Bu sağ. Bağışlayın. Boşqabı mən öz əllərimlə sizin süfrənizə qoymaq şərəfinə nail olmaq istəyirəm. Bu keş sizin vəzifəniz deyil, sahibə. Ah, sinyor, mən kiməm? Xanımzad deyiləm ki, mən mehmanxanada yaşayanların bir xidmətçisiyəm. Düzdür, yeməyə hamıya mən böyük məmnuniyyətlə təqdim eləyərdim. Lakin, bəzi mülahizələrə görə bunu eləmirəm. Bilmirəm, siz məni başa düşürsünüzmü? Amma sizin yanınıza sərbəst və cürətlə gəlirəm. Təşəkkür edirəm. Bu nə yeməkdir? Qızartmadır. Oo. Özüm pişirmişəm. Madəm ki, özünüz pişirmişsiniz, deməli, çox ləzzətli olacaq.
Mən bu tərifə layiq deyiləm, sinyor. Mən yaxşı yeməklər pişirməyi bacarmıram. Amma çox istərdim ki, bacarım. Sizin kimi kavalerə xidmət eləmək üçün. Bunu çox istərdim. Əgər sizin bir işiniz varsa, məndən ötürü burada məhtəl olmayın. Ev yoxdur, ev yoxdur. Evdə kifayət qədər aşbazlar və xidmətçilər var. Qızartma xoşunuza gəlir mi, Əla Həzrət? Dattıdır. Çox ləzzətlidir. Bunu necə hazırlamısınız? Bunun sirrini ancaq mən bilirəm. Bu əllər, sinyor, çox iş görməyə qadirdir. Şərab ver. Bu yemək, sinyor, yaxşı şərab tələb eləyir. Burgon şərabı yetirdik o. Buna söz yoxdur. Burgon şərabı ən yaxşı şərabdır. Sizin hər barədə gözəl zövqünüz var. Elədir, sinyor. Mən çox gec gir səhv eləyirəm. Ancaq bu dəfə səhv eləmişsiniz. Nə də? Nə də səhv eləmişəm, sinyor? Məni xüsusi meyil göstərməyə layiq adam hesab etməkdə. Ah, sinyor. Bu nə deməkdir? Bu ah nə üçündür? Mən sizə qarşı ancaq öz vəzifəmi yerinə yetirirəm. Heç də yox. Mən hər şeyi yaxşı başa düşürəm. Siz düşündüyünüz qədər də qanacaqsız deyirəm. Mən heç də elə düşünmürəm. Sizin sağlığınıza. Acizanə təşəkkür eləyirəm. Məni həddindən artıq şərəfləndirirsiniz. Əla şərabda. Burgon şərab. Mənim də çox xoşuma gəlir. İçirsiniz? Buyurun. Yox, təşəkkür eləyirəm. Siz nara eləmişsiniz? Eləmişim. Bizə qədər için. Yox, mən bu cür iltifata layiq deyiləm sizə. İçin, labirəkdən təklif eləyirəm. İçin. İçirəm. Siz çox mehribansınız. Bir qədək də gətir, tez ol. Yox, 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 yox. İcazə versəz, mən elə bunu da içərəm. Sahibə, bu qədəklə mən içmişəm. Eybi yoxdur, eybi yoxdur. Sizin artığınızı içərəm. Yediyim vaxtdan xeyli keçir. Qorxuram bu şərab məni bir təhər eləyə. Boş sözlü. Bir qədək nə eləyə bilər ki? Zəhmət çəkib. Bir tikə mənə verməzsiniz mi? Böyük məmnuniyyətlə. Buyurun. Təşəkkür eləyirəm. Belə narahat olar. Oturmaq istəməzdiniz. Siz mənə həddindən artıq şərəfləndirirsiniz, Əla Həzrət. Axmaq sözdür. Biz ki burada təkik. Kreslo ver. Tez ol. Yəqin bu ölüm qabağı belə eləyir. Heç vaxt belə şey eləməz. Allah eləməsin ki, sinyor qraf və yaxud sinyor markez görsünlər. Bəlaya düşərəm. Nə üçün? 100 dəfə onlar mənə yemək içmək təklif eləyiblər. Bircə dəfə də olsun razı olmamışam. Əyləşin. Çox təşəkkür eləyirəm. Sahibənin mənimlə oturduğunu heç kimə deməyəsən, eşitdin? Arxayın olun. Get. Qəribə məsələdir. Sinyor kavaler. Sizə zövq verən hər nə varsa, onun sağlığını içirəm. Təşəkkür eləyirəm, sahibə. Təşəkkür eləyirəm. Əlbəttə, bu sağlığın qadınlara dəxli yoxdur. Dəxli yoxdur? Nə üçün? Çünki sizin qadınlardan zəhləniz gedir. Düzdür. Mənim onların görən gözüm yoxdur. Hə, qoy elə həmişə delə qalın. Sahibə. Qulağısın, sahibə. Mən istəməzdim ki... İstəməzdiniz. Nə istəməzdiniz, sinyor? Mən istəməzdim ki, siz məni öz xasiyyətimi dəyişməyə məcbur eləyəsiniz. Nə cür? Rədd ol, get. Gedim, nə getirim? Tapşır ki, yumurta pişirsinlər, hazır olan kimi götür, gəl. Necə yumurta? Yumurta, toyuq yumurtası. Nə cür pişirsinlər? İlıq yoxsa soyutmaq? Nə cür istəyirsən, açılmaq cümlən! Mənim oldu, mənim ağama ateş içində yanır. Sahibə, mənə qulaq asın. Qulaq asıram, sinyor, məmnuniyyətlə qulaq asıram. Siz birinci qadınsınız ki, sizinlə oturub danışmaq bu qədər mənim üçün xoşdur. Bunun səbəbini mən sizə deyim. Bu, ona görə deyil ki, mənim bu işdə bir xidmətim var, əsla. Bəzən insanların qanında qarşılıqlı cərəyan əmələ gəlir.
Bəzən hətta tanış olmayan adamların arasında da bir-birinə qarşı qarşılıqlı meyl oyanır. Budur məndə də sizə qarşı indiyə qədər başqalarını bəsləmədiyim hisslər oyanmış. Mirandolina, deyəsən siz mənim ixtiyarımı əlimdən almaq istəyirsiniz, qorxuram. Senyor Kavalier, siz ağıllı adamsınız. Və ağıllı adama layiq olan hərəkətlər etməlisiniz. Sizə xas olmayan bu zəifliyə düşmək olmaz. Əgər mən bir də belə şey hiss eləsəm, bir də bura gəlməyəcəyəm. Mənim də sizə qarşı bəzi hisslər oyanmışdı. Ancaq buna baxmayaraq mən kişilərdən ötəri dəli divana olmaq fikrində deyiləm. Xüsusilə sizinki. Qadınları sevməyən kişilərdən ötəri kim bilir? Bəlkə siz indi məni məskərəyə qoyub gülmək üçün belə şirin dillərlə yoldan çıxarırsınız. Bir damcı da burqon şərəbi olarmı? Bu saat işi tamam olacaq. Buyurun. Çox təşəkkür edirəm. Senyor Kavalier. Nə əmr edirsiniz? Gəlin badələrimizi bir-birinə vuraq. Vuraq. Yaşasın səmimi dostlar. Yaşasın. Yaşasın. Yaşasın birbirini sevenler. Yaşasın. Stekanları vurar. Yaşasın. Ben geldim çıktım. Kim yaşasın? Emredirsiniz. Gelin badelerimizi birbirine vurak. Vurak. Yaşasın samimi dostlar. Yaşasın. Yaşasın. Yaşasın birbirini sevenler. Yaşasın. Ürekten stekanları vurak. Yaşasın. Ben geldim çıktım. Kim yaşasın? Bu ne demekti Senyor Markiz? Başlayın dostum. Ben sesledim ama cevap veren olmadı. Dayanın. Cenab Markiz. Özgü otağına icazəsiz soxulub girmək sizə yaraşan hərəkət deyil. Mən özür istəyirəm. Biz ki dostuq. Mən elə bildim ki sizin yanınızda heç kəs yoxdur.
Bizim süngar sahibimizin yanınızda yürümek bana hoşdur. Ne deyirsiniz? Mirandalinin hılgatın tacı değil mi? Senyor Markiz. Ben bura senyor kavalere hizmet için gelmiştim. Ahvalım biraz harablaştı. O bana burgon şarabı verip kömeyledi. Bu burgon şarabıdır. Burgondu. Halis. Gerek ki halis burgon kıymetini alınır. Ben bu şarabın mütexessisiyim. İcazı verin içim size diyeyim ki esir burgon şarabıdır. Ya ya. Hey! Hey! Markize kadeh getir. Ancak hoş edirem bana balaca kadeh vermeyin. Burgon şarabı likör değil. Onun yakışılığı olmadığını bilmek için emelli başta. İçmeyi lazım. Sinyor. Yumurtaları getirmiş. Başka bir şey lazım değil. Gidebilirsin. O nedir ki? Nedir ki bu? Soyutma yumurta. Bilirsiniz ben uşağılıqdan yumurta yemirəm. Ay sinyor Markiz. Sinyor kavalerin icazəsiyle. Bu kızartmanın tadına bakın. Özüm pişirmişim. Bu ayrı mesele. Ay! Bana kreslo ver. Kreslo. Ay, ay, ay. Ay! Bana çengel. Ona çengel bıçak getir. Bana bıçak. Benim ehvalım biraz yaşlaştı. Ben gideyim. Hayır edirəm. Benim xətrimə. Biraz da oturun. Yox. Gidin bir baş çekim. Görüm nə var, nə yox. Bir də ki... Sinyor Kavaler. Sinyor Kavaler. Mirandalina biraz da burada kalsa itiraz eləməzsiniz. O sizin nəyinizə lazımdır? Mən istəyirəm ki, o mənim kibir şarabımın dadına baxsın. Siz ömrünüzdə belə şarab görməmsiniz. Mirandalina. Mən istəyirəm ki, siz kibir şarabının dadına baxıb öz fikrinizi deyəsiniz. Yaxşı sahibə. Markizin xətrinə biraz da oturun. Sinyor Markiz məni bağışlayır. Siz mənim şarabımın dadına baxmaq istəmirsiniz. Başqa bir vaxt, əla həzrə. Dedim ki, getməyin. Siz mənə əmr eləyirsiniz? Mən sizdən rica edirəm. Mən itaət eləyirəm. Bax, qızartma. Kızartma buna diyene bak. Ne güzel kokusu var ha. Benim yanımda oturduğunuz için Markiz'i kıskanacağım. Özü biler. Benim için katiyen farkı yok. Böyle görürüm ki siz de kişilere nifret besleyirsiniz. Siz kadınlara nifret besleyin kim? Ancak benim nifret ettiğim kadınlar benden intikam almak hazırlanır. Ne vasıtayla sinyor kavali? Siz yaxşı bilirsiniz. Dostum, sizin sağlığınıza. Markiz, şarab necədir? Məni bağışlayın, bu şarab bir şey deyil. Siz mənim kibir şarabımın dadına baxın, onu da görərsiniz. Axı, haradadır o məşhur kibir şarabı, hanı o? Yanımdadır, gətirmişəm de, üçümüz də bildiyiniz də keyif edəyəm. Dur dəqiqə, dur dəqiqə. Budur. Necə görürsünüz? Yəqin sinyor Markiz qorxur ki biz o şərabdan içsək yerimizdən dura bilməyək. Bunu Mirandalina, bunu damcı-damcı içmək lazımdır. Ey! Oradan üç dənə balaca qədəh ver. Kibir şərabı ələ düşən şərab deyil, o məşhur şərabdır. Bu dəqiqə, kibir şərabına qonaq. Yox, yox, bunlar çox böyüdür. Sinyor Kavaler, sizdə balaca qədər yoxdur. Yaxşı, ged o gül yağı damızdırdığımız üsküyləri gət. Bəlkə elə, iyiləsə kifayətdir. Bəli, bəli, elə iyiləyəndə də adamı məsələ. Buyurun. Elə bir ki, gül dəstəsidir. Gül də nə gözəl qoxusu var, ha? Nə gözəldir. Bir dəqə, nə burda yəqə? Xarç edirəm, dadına baxasız mirəmbəliyinə. Sinyor Kavalera, elə bir ki, cənnət suydu. Xarç edirəm, içəsiz. Sürəsən bu haramı zibindir. Necədir? Pis deyil, Markiz, yaxşıdır. Mirandalina, sizin necə, xoşunuza gəlirmi?
Mən riyakarlıq eləyə bilmərəm. Tamam, tamam. Xoşuma gəlmədi. Buna qətiyyən yaxşı şərab demək olmaz. Bir zibil deyil. Yox, bir andalilə. Görünür sizin kibir şərabından başını çıxmır. Hərçəndir ki, mənim bağışladığım yaylığı qiymətləndirməyi bacardınız. Amma kibir şərabının qiymətini başa düşmədiniz. Görün nə lovqalanır. O məndə qətiyyən lovqalıq yox. Var. Siz də qadınlara nifrət eləməklə lovqalanırsınız. Siz də kişilərin hamısını məğlub etməklə. Hamısını yox. Dedim ki, hamısı. Ey! Oradan! Üstünü da təmiz qədər getirdin, ha? Mən daha istəmirəm. Var ki! Sizin içindir, siz narahat olmayın. Sizin içindir. Ancaq bir qədər içmək lazımdır. Əzizim, ağanızın icazəsilə qraf Alpofiyaritanın yanına gedin. Və mənim adımdan ona deyin ki, özü də xərç edirəm, ucadan deyin ki, onun qonaqları da eşitsin. Deyin ki, Martins, Farlipopoli onları kibir şarabına qonaq edin. Başdı. Apar, apar. Ancaq bu bisküvitləri içib keflənməkdir. Siz nə qədər ələ açıq cənabsız, Markiz? Mən mi? Bunu Mirandalina razılaşır. Bəs necə? Mirandalina, mənim bağışladığım yaylığı qraf görüb... Hələ yox. Kavalier görüb... Yox. Yox, ev yox, göstərərsiniz. Yaxşı, mən icazənizlə bunu... Geciyə saxlayayım. Məlham! Gözləyin, sinyor Markiz. Birdən bu şərabdan naxoşlayıb eləyərsiz. Şərabdan? Bilirsiniz mi? Mənə naxoşladırsın. Nə naxoşladırsın? Nə? Sizin gözəl gözləriniz. Doğru da? Mən bunu dərdində dəli divan olmuşam. Çox təəssüf. Siz ömründə aşıq olmamsınız. Eyb yox, aşıq olarsınız. Onda mənim nələr çəkdiyimi bilərsiniz. Onda bilərsiniz ki, mən nə dərdə düşmüşəm. Yəsən başa düşməyə başlamışam. Onda bilərsiniz ki, mən nələr çəkirəm. Ələlxsız qısqanandı. Mən vəhşi heyvanı oxşayıram. Mən yalnız sizin xasiyyətinizə bələd olduğu üçün onun yanında oturmağınıza etiraz eləmirəm. Sizin yerinizə bir başqası olsaydı, lan 100 dublon da versəydilər, mən buna razı olmadım. Rəqamınızı qaraltmadım. Sinyor qraf, sizə çoxlu təşəkkür. Bir işə də kanar şərabı göndərmişdir. O, özürüm. Kanar şərabı ilə mənim kibir şərabımın əvəzini çıxmaq istəyir. Göstər... O da bu nədir? Bu nə zibildir? Mən ömründə bax, belə zibil görməmişəm. Siz əvvəlcə bir dadına baxın, Markiz, sonra. Heç dadına da baxmaq istəmirəm. Bu mənim həmişə gördüyüm həyatsızlıqlardan biridir. O istəyir mənə üstün gəlsin. Mənə cırnatsın. Nəhayət mən özümdən çıxartsın. And içirəm ki... Çıxardacaq da, mən özümdən elə çıxacaqam ki, 100 dama dalaşıqçı bərabər olsun. Yəssin bir yəssiz! Miradalina, bax, o öz əcəli ilə oynayır. Bu dəqiqə onu mehmanxanadan qovmasanız, böyük hadisələr olacaq, böyük hadisələr. Sən onu bir qələt eləməyinə bax, yəssizsin biri, yəssiz. Ey, şərabı mənə ver, mən bu dəqiqə... Mən belə təqqirləri qəbul eləmərəm! Hey, ardımca! Yazıq Markiz, hirsindən dəli oldun. Yəqin elə hirsini soyutmaq üçün şərab şişəsini özü ilə apardı. Onu dəli divan eləyən sizsiz. Məyər mən kişiləri dəli eləyən... Qadınlardan, hə? Əlbəttə. Sinyor, dayan. İcazənizlə. Mirandalina, mənə qulaq asın. Yox, yox, mənə heç kəsi dəli eləmək fikrində deyiləm. Dedim ki, getməyin. Yox, Mirandalina, dayanın, getməyin. Məndən nə istəyirsiniz? Heç nə. Bircə qədəkdir üçün. Xahiş edirəm. Yaxşı. Buyurun.
Əyləşin. Yox, yox. Ayaq üstə. Yaxşı. Axırıncı sağlığı da deyib qaçıram. Bunu mənə nənə öyrədir. Kızdırın kanımızı, neşemiz vursun başa. Bu ateş dolu şarap bizi yandırdı, yaktı. Gözlerden süzülerek mehbet kalbe aktım. İçirem bu maderi, içtikçe ürek yanır. Bakın, yalnız sizin için gözlerim kumarlanır. Bakın, yalnız sizin için gözlerim kumarlanır. Ne güzel sözler. Mirandolina, Mirandolina buraya gelin. Mirandolina, buraya gelin. Dayanın, buraya gelin. Buraya gelin. Ah, buraya gel. Kaçtı. Kalbimi odla, istirabla doldurup kayboldu. Ağa. Gedin meyve getireyim. Reto, sen ona burada sen. Cehennem ol. Bakın. Yalnız sizin için gözlerim kumarlanır. Bu ne esrarengi sağlığı dedi gitti. Mən tanıyıram seni yaramaz kız. Məni məğlub etmək, məni məhv etmək istəyirsən. O bunu elə füsünkar bir ədayrə eləyir ki, şeytan kimi qəlbə elə soxulur ki, məğlub olmamaq mümkün deyil. Yox, məğlub olmamaq mümkün deyil. Yox, etibar edə bilmərəm. Yox, hamd olsun ki bir daha o olan yere ayağım değmeyecek. Bir daha ben onu görmek istemiyorum. Qoy rədd olsun. Görmek istemiyorum onu. Görmek istemiyorum. Ah. Yox. Kaçmak. Mütləq kaçmak lazımdı buradan. Ağa. Ne var? Sinyor Markis otağını gözləyir. Yeni o heyveriye ne lazımdı? Belki yeni pul koparmak istəyir. Eyb yox, gözləyər, zarı gələndən sonra çıxıb gedər. Yaxşı budur, ged o mehmanxana lakeyini tapdı ki, mənim laqsab kəssinlər. Tez ol. Bu saat. Dayan, iki saat vaxt verirəm. Şeylərimizin hamısını yığışdır. Geciksən özün bil. Siz yola düşürsünüz? Hə, yola düşürəm. Birdən... Şlapamı, qılıncımı tez ol, gətir bura. Ancaq elə elə ki, Markizlə qraf bunu görməsin. Birdən şeyləri yığışdığını görsə... Bir bahane ilə başından rədd ilə geçsin. Ah, tez ol. Buradan ayrılıp gedmək. Benim için de çetin. Mirandolina. Mirandolina. Rizli gitmeyeme karar verdi. Ancak hiç özümde değilim. Mirandolina öz mehriban rəftarıyla ihtiyarımı elimden ele alıp ki. Diyesen ona aşık olmağa başlayıram. Ancak o da kadındı. Etibar edə bilmərəm. Qaçmaq. Mütləq buradan qaçmaq lazımdır. Qaçmaq. Sinyor, sizin haqqı hesab istəməyiniz doğrudur. Bəli, gətirmişsiniz. Bu saat sahibə yazır. Məyər haqqı hesab o yazır? Bəli, həmiş o yazır. Hətta atası sağ olanda da o yazırdı. Özü də mühasibdən yaxşı hesablayır. Çox yaxşı qadındır. Sinyor, siz bu tezi ilə çıxıb gedmək istəyirsiniz? Hə, işim var. Ümid varam ki, siz məni yaddan çıxartmayacaqsınız, sinyor. Sən hesab getir. Nə etmək lazım olduğunu özüm yaxşı bilirəm. Hesab elə bura getirik. Hə, otağıma keçməyəcəyəm. Çox yaxşı eləyəcəksiniz, sinyor. Sizi orada o zəhlə tökən sinyor Markiz gözləyir. Qərib adamdır. Bizim sahibi aşıq olub. Qoy ağzının suyunu axıtsın. Mirandolina ax.
Axırda yine mənə qismət olacaq. Hesab gətir. Get hesab gətir. Başla. Lənətə gələsən, hamını tilsimə salıb. Hamını tilsimə salıb. Heç təəccüblü deyil ki, mən özümdə o tutub alışmağa başlamışam. Ancaq bu tilsimi qırıb qaçmaq lazımdır. Mütləq qaçmaq. Aman Allah. Yenə Mirandalina. Görəsən, bura nə üçün gəlir? Axı məndən nə istəyir? Bu son hücuma davam gətirim, 2 saatdan sonra isə qaçıram. Sinyor. Sizə nə lazımdır, Mirandalina? Bağışlayın. Yaxın gəlin. Siz hesab istəmişsiniz. Mən hazırlamışam. Yaxşı, verin. Ağlı. Sizə nə olub? Ağlayırsınız? Gözümə düzdü dolu. Hesab neçədir? Bu nədir? 20 pavli 4 gündə? Nə üçün belə az? O qədər çıxıb. Bəs bu gün naharda bişirilmiş xüsusi 2 yemək. Onları hesaba salmamısınız? Bağışlayın. Mən qonaq elədiyim xörəkləri hesaba almıram. Cəsarət etdiyim üçün üzr istəyirəm Əla Həzrət. Mən bunu bir hörmət və... Miranda. Mirandalina, axı sizə nə olmuşdu, Mirandalina? Südəndi ya, nədəndi gözlərim, acı. Mirandalina, əgər bu gözəl yeməkləri hazırlayanda mənim ucbatımdan olubsa, mən çox təəssüf edirəm. Əgər onda olsaydı, bu acıya böyük bir məmnuniyyətlə dözərdim. Lakin... Görəsən, getməsəm, nə olar? Daha bəsdir, kifayətdir. Mirandalina, mən sizinlə haqq hesab kəsmək istəyirəm və sizdən üzr istəyirəm. Məni bağışlayın, Mirandalina. Məni bağışlayın. Mirandalina. Axı sizə nə oldu? Ürəyi gedib. Yoxsa bu da mənə aşiq olub? Bu tezlikdə? Əslə qalsın, niyə də olmasın ki? Məyər mən özüm ona aşıq olmamışam. Mirandalina. Mənim əzizim. Mirandalina. Lənətə gələsən, lənət şeytana. Mənim qadınlardan zəhləm gedir. Mən isə buna əzizim deyirəm. Nə olsun? Nə olsun? Məyər onun ürəyi mənim dərdimdən xarab olmuyor. Sən nə qədər gözəlsən, Mirandalina. Lənət şeytana, yanında bir şey yoxdur ona aytmaq üçün. Mirandalina, ey kim var orada? Mirandalina, yox, yaxşı budur, qoy özüm gedim. Mirandalina, mən bu saat qaydıram. Mirandalina, bu saat əzizim qaydıram. İndi tamam hazırdır. Kişilərdən ötəri bizim əlimizdə çox silahımız var. Ancaq onlar birdən-birə təslim olmayanda ürək getmədən yaxşı və düz çare yoxdur. Gəldim! Mirandalina! Mən gəldim! Mirandalina! Hələ ayrılmayıb. Bu eşikdəndir. O da məni sevir. O da məni. Mirandalina! Görəsən, üzünə su çiləsəm aylar. Mirandalina! Qorxmayın, Mirandalina! Mən indisin yazdayım. Mirandalina! Artıq mən heç yerə getməyəcəyəm. Mirandalina. Şlyapanız hazırdır. Rədd ol burdan. Mirandalina. Çamadanlar da artıq. Rədd ol, məlumun biri məlum. Mirandalina. Eşitmədin, rədd ol burdan. Heyvan. Mirandalina. Alnı tərlidir. Mirandalina. Mirandalina. Gözlərinizi açın, Mirandalina. Hamısını... Hamısını cürətlə mənə deyin. Mən iş yerə deyim. Sinyor Kavalye! Ooo, sinyor! Bu ne demek sizi Allah kırsın? Mirandalina! Mirandalina! Ah, sinyor Kavalye hiç gözlemezdi.
beni gören kim ayıldı? Ben onu ayıptım. Mirandelli. Hiç gözlemezdim Senyor Kavaler. O kim idi ki diyirdi? Kadınlardan zehlesi gelir. Hayasızlığa bak. Ha, işlerinizin üstü açıldı. Cehennem olun. Açılın beni başımdan. Cehennem. Benim paltarıma leke saldı. Siz mi takkirin cevabını vereceksiniz? Ben böyle takkirlere dözebilmem. Ey Erdemci, dayan. Kaçma. Dayan. Budur. İşler istenilen gibi başa çatır. Benim gelevemin tamam olması için indi bana bir şey de lazımdı. Benim bu galebemi hamı görmelidi. Kişilerin rüsvaylığına, kadınlarınsa şöhretine hamı şahit olmalıdır. Signora Mirandolina. Sana ne lazımdı dostum? Benim ağamdan ses alanlar. O beni gönderdi ki sizin keyfinizi soruşum. Deyin ki keyfim çok yakışıdı. O deyir ki siz bu kabdaki pişe suyundan bir kadar içesiz. Hayır var. Bu nedir? Bu kap kızıldı. Kızıldır. Yergin bilirim ki kızıldı. Yaxşı. Benim yüreğim o cür harap olanda. Bunu niye bana göndermedi? Bu kap o vaxtan da yok idi. Bəs indi haradandı? Deyim. Ancak aramızda kalsın. O beni zərgər dalınca gönderdi. Bu kabı zərgərdən 12 səxin aldı. Sonra da mən aptika dərman dalıcı getdim. Siz gülürsünüz. Elbette gülürəm. Mən yaxşı olandan sonra mənə dərman göndərim. Gələn dəfə üçün lazım olur. Yaxşı. Ürək getməyən qabağını almaq üçün biraz içim. Alın, aparın. Mənim tərəfimdən ona təşəkkür edin. Bu qaf sindir. Mənimdir? Bəli, ağam onu sizin üçün alıb. Mənim üçün? Sizin üçün. Dərmanın qabını ona qaytarın, mənim tərəfimdən təşəkkür edin. Siz belə eləməyin. Aparın deyirəm. Siz istəyirsiniz ki o incisin? Uzatmayın. Aparın, qaytarın. Aparın, verin. Belə də qadın olar. 12 səxini küçüyə atır. Ömrümdə bu cür qadına rast gəlməmişim. Heç gəlməyəcəm də. Deməli, yumşalıb. Lap muma dönüb. Böyük qələbədir. Ancaq mən bu qələbəni qənimət və sovqat xətirinə çalmamışam. Mən onu ancaq qadınların gücünü göstərmək istəyirdim. Qoy bir də qələt eləyib deməsin ki, qadınlar tamahkardır, qadınlar satqındır. Buyurun, bu da sürtünüz. Yaxşı qızıb? Bəli, çox yaxşı qızıb. Mən özüm onunla betər qızmışam. Bura bax.
Teze haber var diyesi. Sizin kavaleriniz keyfinizi soruşur, size hediyeler gönderir. Onun nökerime ne yapsın dedi. Tamamıyla doğrudur. O mene kızıl kap göndermişti. Ben ise onu geri kaytardım. Geri kaytardı. Özü de nece kaytardım. Gereği nökerinden soruşaydın. Tercübüldü. Mesela ne için onun hediyesini almadınız? Ona göre ki Signor Fabrizio. Ona göre ki siz demiyorsunuz ki... Yaxşı bu bari de sonra. Artık bir kelime de danışmak istemiyorum. Mirandolina. He. Ben paltar türlerim, mani olmayayım. Aparın o bir ütünü koyun, kızandı buraya getirersiniz. Hayır, ben size mani olur ha. He, tez olun, tez olun. Artık bir kelime de danışmak istemiyorum. Bu saat getiren, bu saat. Bu da pis olmadı. Derman kabını almadığım için Fabrizio benden razı kaldı. Oh. Ağılla yaşamak, her şeyden istifade etmeyi bacarmak, buna diyenler.